Salam, hər vaxtınız xeyir olsun, hörmətli müəllimlər. Bu gün mən sizlərlə növbəti sertifikasiya miq tipli sınağımın video izahını təqdim edəcəm. Videoya başlamadan öncə kanala abunə ol, videoları bəyənməyi unutmayın. İndi isə başlayaq suallarımıza. Birinci sualımız. Aysel səhər saat 7:35-də 45 metr bölək dəqiqə sürətlə evdən çıxıb məktəbə getdi. Evlə məktəb arasındakı məsafə 900 metr olarsa, Aysel saat neçədə məktəbə çatmış olar? Deməli, hörmətli müəllimlər, evdən məktəbə qədər olan məsafə S = 900 metrdir. Sürəti Ayselin 45 metr bölək dəqiqədir. Məsafə verilib, Ayselin sürəti verilib. İndi biz tapaq görə Aysel bu məsafəni neçə dəqiqə gedər. S bərabər indi daha düzdür, T bərabərdir S bölək V. O da bərabərdir 900 bölək 45. Bərabərdir 20. Deməli Aysel bu məsafəni 20 dəqiqəyə gedir. Əgər 7:35-də evdən çıxıbsa, 20 dəqiqə də məsafəni gedibsə, saat neçəyə məktəbə çatar? 7:35-in üzərinə 20 dəqiqəni əlavə edərik. Bu deyir 7:55. Doğru cavabımız D variantı. İkinci sualımız. Perimetri 76 sm olan düzbucaqlının eni uzunluğunun yarısından 2 sm çoxdur. Düzbucağın sahəsi neçə kvadrat santimetr olar? Bir dairə düzbucaqlı çəkirik. Düzbucaqlının deyir, eni uzunluğunun yarısından 2 santimetr çoxdur. Uzunluğunun yarısı deyir. İşimiz daha rahat olsun deyə, hörmətli müəllimə, uzunluğunu x yox, 2x götürək. Çünki uzunluğunun yarısını deyir. Ona görə hesablamada rahat olsun deyə 2x götürürük. Eni isə uzunluğunun yarısından 2 sm çoxdur. 2x-in yarısı nədir? x. Bunlar 2 sm çoxdusa x+2. Perimetri nədir? 76. İndi düsturumuzu yazırıq. Düsturumuz necə idi? P bərabərdir 2 vurulsun eni və uzunluğunu topluyursunuz. Burdan alınır ki 76 bərabərdir 2 vurulsun 3x + 2-yə sadələşdirilsə 3x + 2 = 76-yə bölərsə 38 burdan alınar 3x = 38-ə 2 çıxarsı 36-ya x də bərabərdir 12. x = 12 olarsa, hörmətinə məmnun. Deməli uzunluğu olacaq 12. 12-ni 2-yə vurarsan, uzunluq olar 24. Eni isə nə olacaq? 12-ni 2 gəlirsiz 14. Deməli tərəfləri 24 və 14-dür. İndi bunları bir-birinə vuraq və bunun sahəsini tapaq. Əliyər 336. Doğru cavabımız 336, A variantı. 3-cü sualımız: Atlı kəndən qəsəbəyə, velosipedçi isə eyni anda qəsəbədən kəndə tərəf hərəkət etdi. Atlı 4 dəqiqədə 1600 metr, Vespeçci 6 dəqiqədə 1500 metr yol gedir. Vespeçci kənddən qəsəbəyə kimi olan yol 5 km 400 metr olarsa, nə qədər vaxt sonra onlar arasında 200 metr məsafə qalar? Əvvəlcə öyrətməmirəm, həm atlının, həm də Vespeççinin sürətini tapaq. Yazaq. V atlı = 4 dəqiqəyə 1600 metr yol gedirsə, atlının sürəti nə qədər olar? 1600'ü bölersiz dörden. Bir yer 400. Metr bölerek dakika. Bu atılının süratidir. Velosipetçinin süratı ise 6 dakika 1500 metre yol 1500'ü bölersiz 6'ya. Bu dil yer 250 metre bölerek dakika. Her ikisinin süratı bellidir. Yine bir tane sxem çəkirik. Bax bura olsun. Kənd bu da olsun qəsəbə. Atlı dir çətdən qəsəbə tərəf yola düşür. Bax bu olsun atlı. Atlının sürətinə qədərdir. Yazırıq 400. Qəsəbədən də kəndə tərəf isə velosipedçi yola düşür. Bunun da sürətinə qədərdir. 250. Kəhdən qəsəbəyə qədər olan məsafə içə 5 km 400 m. Gəlin bunu da bir başa metr ilə yazaq. 5400. Dərinə qədər vaxt sona onların arasında 200 m məsafə qalar. Buraya da olsun 200. Bax onun arasındakı məsafə. Əgər bunlar arasında 200 m məsafə qalırsa, deməli atlı və velosipedçi qarşı-qarşı hərəkət zamanı ikisi bir yerdə 5400-dən çıxarsız 200-ü. 5200 metr məsafə qət etmiş olarlar. Çünki bu lə arasında 200 metr məsafə qalırsa, deməli bunlar ikisi bir yerdə 5200 metr məsafə qət eliyiblər. Onda bunların sürətlərini toplayarsınız, qarşı-qarşıya hərəkət olduğu üçün. Vurarsız T zamana bərabər olar ikisinin bir yerdə getdiyi yol 5200. 5400 - 5200. Burda nə alınır? 400 + 250 = 650. Rusun T = 5200. Burdan da T-ni tapsaz 5250 / 8 = 8. Deməli 8 dəqiqədən sonra bunlar arasında 200 metr məsafə qalar. Keçək 4-cü sualımıza. Dedik ki, 2 dənə zər eyni anda atılır. Düşən xallar cəminin 10-dan böyük olması ehtimalı tapın. Hörmətli müəllimlər, 2 dənə zər eyni anda atlanda düşən xallar cəmi maksimum 12 ola bilər. Çünki zərin üzərində yazılan xalların maksimumu 6-dır. Hər iki zərdə əgər maksimum xal düşsə, maksimum 12 xal ola bilər xallar cəmi. İndi ondan böyük olma ehtimalı deyilsə, deməli düşən xallar ya zəmi 11 olmalıdır ya da 12 olmalıdır. 11 olması üçün zərrənin düşmə ehtimalı ya 5 6 ya 6 5. 12 xal olması üçün isə xallar 6 və 6 olmalıdır. Deməli 3 dənə bizim mümkün halımız var. 2 nəzər atlanda hörmətli müəllimlər ehtimal tapmaq üçün bax tapdığımız bu Əlverişli halların sayı gözsüz 3 dənə hal var. Bunu bölürsüz 2 dənə zar atlanda 36-ya. Əgər bir zar atılmaqdan söbə keçsəydi, o zaman 6-ya bölərdik. 33-ü 36-ya böləndə sadələşdirsək 36-da 13 eləyir 12-də 1. E variantı doğru cavabımız. 5-ci sualımız AB parçasının üzərində ardıcıl olaraq C e, və D nöqtələri qeyd olunmuşdur. CD parçası AC-dən 2 santimetr çox, BD-dən isə 2 dəfə qısadır. CD + DB = 30 santimetr olarsa, AB-ni tapın. Qəyməti məmurlar, bax bu olsun AB parçası. Bu uzunluğunda bax burada bir dənə C nöqtəsi keçək, bax burada da bir dənə D nöqtəsi keçək. Deyək ki CD parçası AC-dən 2 santimetr çoxdur. AC parçası bax bura x olsun. CD AC-dən 2 santimetr çoxdur. Onda CD nə olacaq? x+2. CD parçası, yəni bax bu parça x+2 bu BD-dən 2 dəfə qısadır. Deməli BD parçası da CD-nin 2 dəfə çoxdur, yəni 2 vursun x+2 olacaq. Sonra bize deyir ki, CD üstte gelip deyip bir beraber de 30 yazıq. X plus 2 üstte gelsin, 2 vurulsun. X plus 2 beraber de 30'a. Bunu sadeleştirse alınır, 3 vurulsun. X plus 2 beraber de 30. Buradan X plus 2 beraber de 30'a 3'e X de beraber de 8. Deməli, bax bura olacaq 8 x-çı da bura. Bura olacaq x-dən 2 sm çox, 10. Bu da olacaq 20. Deməli, AB parçasının uzunluğu bax bu 3 dənə gördüyümüz 8, 10 və 20-nın cəmidir. Yəni 38. Doğru cavabımız B variantı. 6-cı sualımız, sual belədir. Ölçüləri 8 metr və 5 metr olan otağın döşəməsinə ölçüləri 20 sm və 40 sm parket döşəndi. Neçə dənə parket lazım oldu? Ümumiyyətlə hörmətli müəllimə, yadsaq qalsın, kafel məsələsidir, parket məsələsi. Yəni otağa hər hansı bir divara kafel döşənərkən, parket döşənərkən neçə dənə parketin, kafelin lazım olduğunu tapmaq üçün əvvəlcə otağın sahəsini tapırsınız. Daha sonra 1 dənə kafe və yaxud da parketin sahəsini tapırsınız. Sonra otağın sahəsini bölürsüz 1 dənə parketin və yaxud da kafeinə sahəsində və tapırsınız neçə parket kafe lazımdır. Əvvəlcə otağın sahəsini tapaq. Otağımızın ölçüləri 8 metrin 5 metrə. Deməli otağın sahəsi yazaq. S yes, otaq nəyə bərabər olacaq? 8 metr vur olsun 5 metr. Bərabərlik 40 kvadrat metr. Otağımızın sahəsi. Döşəmə e, üzərinə isə ölçüləri 20 sm 40 sm olan parket döşəndi. İndi gəlin parketin sahəsini tapaq, yazaq S parket. İndi burada görürsüz 20 sm 40 sm. Bunu bir qədər sadələşdirək. Burada çünki otağın ölçüləri metr ilə verilib. Bunu kiçikdir santimetr. Bunu desimetrə çevirək ki, bir qədər işimiz rahatlaşsın. 20 sm bizdə olar 2 desimetr, vurulsun 40 sm bizdə de 4 desimetr parketin sahəsi nə bərabər olacaq onda 8 kvadrat desimetrə Otağın sahəsini indi parketin sahəsinə bölək, hörmət məmuru. Gör neçə zan parket lazımdır. Yazaq S otaq bölək S parket bərabərdir 40 kvadrat metr bölünsün 8 kvadrat desimetr. Kvadrat metr ilə kvadrat desimetr arasında 100 dəfə fərq var. Ona görə bu kvadrat metrə çevilsək bu olacaq 4000 buq olacaq yerin də 8. 4000-i 8-ə bölsək, deməli bizə 500 dənə parket lazım olar. Doğru cavabımız A variantı. 7-ci sualımız, sual belədir. A ədədi B-dən 3 vahid böyük, C-dən isə 2 dəfə kiçikdir. D ədədindən isə 4 dəfə böyük olarsa, hansı doğru olar? A B-dən 3 dəfə böyük isə A bərabər olar E 3 vahid düzə istirəm B + 3 B-dən 3 vahid böyükdür. C-dən 2 dəfə kiçikdir. Deməli C-ni 2-yə bölmək lazımdır. Bərabərdir D-dən isə 4 dəfə böyük. Deməli D-ni 4-ə vurmaq lazımdır. Görək doğru cavabımız A = B + 3 C / 2 = D * 4. Baxın Doğru cavabımız B variantı, hörmətli müəllimlər. Keçək indi növbəti suallarımıza. 8-ci sualımız: 6 ədədin ədəd ortası 125-ə bərabərdir. Bu ədədlərdən 4-ünün ədəd ortası 115 olarsa, digər 2 ədədin ədəd ortasını tapın. Eee, deməli 6 dənə ədədin ədəd ortası 125 itsə, hörmətli müəllimlər, bu tip məsələlərdə əvvəlcə ədədlərin cəmini tapmaq lazımdır. Görək hələ bu ədədlərimizin cəmi nəyə bərabərdir? O zaman neyi niyərsiz? 6-nı vurursunuz 125-ə. Bu eləyər 750. İndi deyə bu ədədlərin 4-dənin ədəd ortası 145-dir. 4 dənə ədədin ədəd ortası 145 isə bu 4 dənə ədədin cəmini tapmaq lazımdır. 4-ü vurursunuz 115-ə istəyirəm. 460. Deməli 6 dənə ədədin cəmi, cəmi 750-dir. 4 dənəsinin cəmi e, 460dır. Yerdə 2 dənə ədədimiz qalıb. Görək bu 2 dənə ədədin cəmi nəyə bərabər olar? Bax bu 2 dənə ədədin cəmi nəyə bərabər olar? Əvvəlcə onu tapaq. 750-dən çıxarsınız 460-ı. Bərabər olar 290. Deməli 2 dənə ədədin cəmi 290-dır. Bəs ədəd ortası, ədədin ortası, 2 dənə ədədin ortası nəyə bərabər olar? Əgər 2 dənə ədədin cəmi 290-dursa, bu ədədin ortası isə tapanda nə edirsiniz? 2 rəqəmli olduğu üçün 2-yə bölürsüz. Və salam. Əli 145 E variantı. 9-cu sualımız: ardıcıl 3 dənə cüt natural ədədin cəmi ən böyük 2 rəqəmli cüt ədəddən 10 vahid böyük olarsa, bu ədədlərin ən kiçinin 2 misli neçə olar? Ardıcıl 3 dənə cüt natural ədəd gətərək. Ən kiçik Növbət ədədlər, x, növbətə ədədlər x+2, və x + 4. Ardıcıl cüt ədədlərimiz bu şəkildə yazılır. Deyir bunların üçünün bir yerdə cəmi, üçünü bir yerdə cəmləsək alınar 3x + 6. Bax bunların cəmi ən böyük iki rəqəmli cüt ədəd. Ən böyük iki rəqəmli cüt ədədimiz də 98-dir. Bundan 10 vahid böyükdür. Məsələn, üstünə 10 gəldik. Sadələşdirsək alınar 3x + 6 = 108-ə Buradan alınanlar 3x = 102 x də bərabərdir 34. Yəni deməli ən kiçiyi 34-dür, sonra 36-dır, sonra 38-dir. Ən kiçiyinin 2 mislinə deyir. Ən kiçiyi 34-dür. Bunu 2-yə vurursanız eləyər 68. D variantı. 10-cu sualımız Şəkildəki kvadratın perimetri 64 sm olarsa, rənglənmiş hissənin ə saatı nə qədər olar? Şəkilə əvvəlcə yaxınlaşdıraq. Bu kvadratın perimetri 64-dür. Hörmətli müəmmə, kvadratın perimetri 64-dürsə, belə çıxır ki, onun tərəfi 16-dır. Çünki kvadratın ə, tərəfini tapanda biz nəyin edirik? Perimetrini -dür. -dür bölürdük 4-ə. 64-ü bölürük 4-ə tərəf 16. Deməli belə çıxır ki, bax kvadratın bu tərəfi də 16-dır. Bax bura da 16-dır. Bütün tərəflər bir-birinə bərabərdir. Bura da 16-dır. Bura da 16-dır. Əgər bura 16-dırsa, hörmətli müəllimlər, onda belə çıxır ki, burdan bura qədər olan tərəfə 8-dir, bura da 8-dir. Gəlin də buları silək. Belə çıxır ki, bura da 8, bura da 8. Burada 8, burada 8dir. İndi hörmətli müəllimə rənglənmiş hissələdə biz baxın. Görürsüz? Bax bir dənə rənglənmiş üçbucaq burdadır. Bax bir dənə də rənglənmiş üçbucaq burdadır. Əgər bu rənglənmiş üçbucağı, bax bu rəngləmiş üçbucağa gətirib burda çəksək, bax görürsüz, bax belə bir dənə kvadrat alınar, bütöv kvadrat. Diqqətlə fikir verin, bax bu balaca üçbucağı, bu qara üçbucağı. Bax bunu gətirib burda çəksək, hörmətli müəllimlər, görürsüz, bu bunu tamamlayır. Və bir dənə kiçir bir kvadrat alınır. Və bu kvadratın ölçüləri də nə olur? 8, burada 8. Onda bizim bu rəyləmiş hissəmiz sahəsi nə bərabər olacaq? 8 x 8 = 64. Doğru cavabımız C variantı, hörmətli müəllimlər. Belə bir sualımız həll elədik. Keçək indi növbəti suallarımıza. 11-ci sualımız. Sual deyir ki, birinci ədəd ikinci ədədin 4 mislinə 9 vahid çoxdur. Bu iki ədədin cəmi ən böyük iki rəqəmli cüt ədəddən 6 vahid böyükdür. Bu ədədlərin fərqini tapaq. Yazaq. Birinci ədəd, ikinci ədəd. İkinci ədədimiz kiçikdir. O olsun x. Birincidə də isə ikincidən 4 misli ilə 9 vahid çoxdur. Yəni 4x + 9. Deyirik ki, bu iki ədədin cəmi ən böyük iki rəqəmli cüt ədəddən 6 vahid böyükdür. Bu ədədləri toplayırıq. Birinci və ikinci ədədin cəmi bərabərdir ən böyük iki rəqəmli cüt ədədimiz 98-dir. Bundan 6 vahid böyükdür. Üsə gəlir 6. Buradan alınır 5x + 9 = 104-ə burdan alınır 5x = 95 x də bərabərdir 19. Deməli bizim ikinci ədədimiz 19-dur. Birinci ədədimiz də 4 * 19 + 9. Deməli 4 * 19 + 9 = 76 + 9 = 85. Deməli birinci ədədimiz də oldu 85. İndi iki ədədimizin fərqi nəyə bərabərdir? 85 - 19 = 66. E variantı bizim doğru cavabımız. 12-ci sualımız kvadratın daxilində çevrə çəkilmişdir. Kvadratın daxilində çəkilmiş çevrənin radiusu ilə diametrinin cəmi 27 sm olarsa, bu kvadratın perimeterini tapın. Bu olsun bizim kvadratımız. Hörmətli müəllimlər, Bu da onun daxilinə çəkilmiş çevrə. Çevrənin daxilinə çəkilmiş çevrə, onun mərkəzi, onun nöqtəsi. Biz bildik ki, mərkəzdən kənara qədər olan məsafə, bu bura radiusdur. Bura da radiusdur. Bunlar hamısı ikisi bir yerdə 2-n radius birləşir. Radiusun radiusunun cəmi, bax bütün bu, bu xətt hamısı bir yerdə diametr adlanır. İndi deməli belə çıxır ki, diametri radiusun 2 mislinə bərabərdir. Bunu yadda saxlayın. Və eyni zamanda bir qaydamız var, hörmətli əmrlər. Əgər kvadratın daxilinə çevrə çəkilibsə, kvadratın tərəfi onun daxilinə çəkilmiş çevrənin diametrinə bərabərdir. Əgər baxın, burdan bura qədər olan məsafə e, diametrdirsə, Deməli onda belə çıxır ki, burdan bura qədər məsafədə eynidə. Fikir verirsiz, eyni məsafədir. Ona parallel xəttdir. Bax, bura da eyni məsafədir. Deməli belə çıxır ki, bax bu kvadratın tərəfi deyil, bəlt tərəfidir. Deməli belə çıxır ki, kvadratın tərəfi onun daxilinə çəkilmiş çevrənin diametrinin, yəni radiusunun 2-misinə bərabərdir. Bax, bunlar bizim köməyimizə yarayacaq. İndi məsələnin şərtinə baxaq. Deyir, kvadratın daxilinə çəkilmiş çevrənin radiusu, diametrinin cəmi 27-dir. Yəni D + r = 27. Bu D-nin əvəzinə yazsaq ki, 2 dəfə radius + radius = 27-yə. Burdan 3 dəfə radius = 27, 27 olur. Radius də bərabər 9. Radius 9-dsa, diametri də olacaq 18. Diametr 18-dirsə, kvadratın perimetrin soruşulur. Kvadratın tərəfini tapmaq lazımdır. Biz nə deyirik? Kvadratın tərəfi daxilə çəkilmiş çevrənin diametrinə bərabərdir. Yəni diametri 18 olduğu üçün kvadratın tərəfi də 18 olacaq. Onda kvadratın perimetri nəyə bərabər olacaq? 18-i 4-ə vurarsınız. Perimetri olar 72 sm. E variantı doğru cavab. 13-cü sualımız, sual belədir. E, tələbə imtahandakı sualların 8/3 hissəsinə düz, qalan sualların 5/1-nə səhv cavab verdi. Tələbə 48 suala cavab verməyibsə, imtahan neçə sualdan ibarətdir? Deməli, imtahan suallarının sayı olsun x bilmirik biz. İndi düz cavabların sayına baxaq. 8-də 3 hissəsinə düz cavab verib. Onda nə olacaq? 8-də 3 x düz cavabların sayı. Qalan sualların 5-də 1-inə səhv cavab verib. Qalan suallarımız nədir? Ümumi sualdan düz sualların sayı çıxır siz əvvəlcə. Yəni x-dan çıxırsaz 8də 3x = 8də 5x. Bu qalan suallardır. Deyir ki, qalan sualların 1/5-nə səhv cavab verdi. Bax bunlar düz cavab verdilər idi, yazaq düz. İndi səhvlərə baxaq. Qalan sualların, yəni 8də 5x-ın biz tapmalıyıq 1/5-nə. Çünki qalan sualların 1/5-nə səhv cavab verir. Bax bu 5-lə 5, 5 ixtisar edəndə nə qalır burada? 8də 1x bu da olacaq səhv. 48 suala cavab verməyib. Yazaq, verməyib. Bu da 48 sual. Ümumi sual sayı bizdə nədir? X-dir. Onda biz nə etməliyik? Düzgün sual, səhv sual və cavab verilməyən sual. Üçünü bir yerdə cəmləməliyik, bərabər etməliyik ümumi sualların cəminə. Yəni hörmətli müəllimlər, 8d 3x düzgün cavab üstə gələnsin 8d 1x səhv cavab üstə gələnsin cavab verməyib 48 sual bərabərdir ümumi sual x və salam indi tənliyimizi həll edəcəyik nə alınır burdan 8d 1x 8d 3x toplayanda nə eləyirik 8d 4x üstə gələnsin 48 bərabərdir x-a sadələşdirsə x, x çıxın 8d4x = 48-ə burdan alınar 8d4x = 48 indi sadələşdirək 8d4x-i sadələşdirsək ixtisar aparsa burada nə qalır 1/2 8-də 4 4-ə ixtisarı getdi qaldı 1/2x = 48-ə burdan da x = 48 * 2 = 96 deməli bizim imtahanımız baxırsınız Doğru cavabımız E variantı. 96 sualdan ibarət imiş. Belə bir sualımız var idi. İndi bunları silək, hörmətli müəllimlər. Keçək növbəti sualımıza. 14-cü sualımız. 14-cü sualda deyir ki, Bacı və qardaşın 3 il əvvəlki yaşları fərqi 16-dır. Bacı indi qardaşından 3 dəfə yaşca böyük olarsa, 4 il sonra onların yaşları cəmini tapın. Yazaq bacı və qardaş. Hörmətli müəllimlər, burada çətinici bir məqam var. Deyir, bacı və qardaşın 3 il əvvəlki yaşları fərqi 16-dır. Yadınızda qalsın, iki insanın arasındakı yaş fərqi istəy indi olsun, 3 il əvvəl olsun, 5 il sonra olsun, yaşlar fərqi dəyişmir. Burada çətinici məqam kimi qeyd olunub. Üçüncü əvvəlki yaşlar fərqi 16dəsə, elə indi bunların da yaşlar fərqi indi də 16dir. Ona görə yaşlar fərqi 16dirsə bacı və ya qardaşın deməli belə çıxır ki, bacı qardaşdan böyükdür. Həm də məsələnin şərtində deyir burda bacı qardaşdan indi 3 dəfə böyükdür və bacı qardaşdan həm də eyni zamanda 16 yaş böyükdür. Yəni qardaşın yaşı azdır. X götürürsüz. Bunların yaşları fərqi 16 olduğu üçün bacının yaşı dolacaq x+16. Və bacı qardaşdan 3 dəfə yaşlı böyükdürsə, deməli bacının yaşı x+16 bərabərdir qardaşın yaşı 3 misli. Çünki qardaşın yaşına 3 dəfə böyükdür. Yazdıq 3 * x-i. Vəstra indi sadələşdirərək 3x - x = 16-ya. Buradan alınar 2x = 16, x = 8. -ə. Deməli qardaşın 8 yaşı var, bacının 24 yaşı var. 4 il sonra bunların yaşları cəmi nə olar? 4 il dən sonra bacının olacaq 28, qardaşın da olacaq 12. Bunların yaşları cəmi nə olar? 28 12. Toplayırsınız elə 40. E variantı doğru cavabımız. 15-ci sualımız. Fermir Əkin sahəsindən hər gün əvvəlkinə 10 kq çox olmaqla 4 günə 396 kq kartof yığdı. Fermir ikinci gün neçə kq kartof yığmışdır? Deməli, yazaq 1-ci gün, 2-ci gün, 3-cü gün və 4-cü gün. 4 gün kartof yığıb. Hər gün əvvəlkinə 10 kq çox kartof yığıb. Ən azı 1-ci gün yığıb x. Hər növbəti gün 10 kq çox yığıbsa, olacaq x+10, x+20, x+30. 4 günə cəmi nə qədər kartof yığıb? 396 və salam. Tənliyimizi qrupları hesablayırıq. Tərəf-tərəfə toplasaq nə görürük? 4 dənə x + 60 = 396-ya. Burdan alınır 4x = 336-ya x də bərabərdir e, 336-nı bölüb bölürsüz. 84. Deməli, belə çıxır ki, birinci gün 84, sonra ikinci gün 94, çünki x 84-dür. 94, sonra 104, sonra 114. İkinci günü soruşur bizdən. İkinci günü görürsüz 94 yıqıb. Doğru cavabımız B variantı, hörmətli müəllimlər. Keçək e, növbəti suallarımıza. 16-cı sualımız. Avtomobil 572 kilometr yolun bir hissəsini 91 kilometr/saat sürətlə, ikinci hissəsini isə 78 kilometr/saat sürətlə getdi. Yolun ikinci hissəsində avtomobil 3 saat çox yolda olubsa, yolun birinci hissəsini neçə saatda getmişdir? Deməli, bunun birinci hissəsindəki sürətini yazaq. V1 = 91. İkinci hissədəki sürəti isə V2 = 78. Bu indi birinci hissəni getdiyi zaman müddəti və ikinci hissəni getdiyi zaman müddətlərini də yazaq. Deyir ki, yolun ikinci hissəsində avtomobil 3 saat çox yolda olub. Deməli, belə çıxır ki, yolun birinci hissəsində az vaxt sərf eləyib. Onda az hissə olduğu üçün birinci hissəni x götürürsüz, ikinci hissədə 3 saat çox yolda olub. Deməli, ikinci hissədə nə olacaq? x + 3. Ümumi məsafədi 572 kilometrdir. Bizim düsturumuz var idi də S = VT. İndi bu yol 2 2 hissəli gedib. Bir sürətlə bir zaman, digər sürətlə digər zaman. Ona görə bunun birinci sürətini birinci zamana vurursuz, belə tip məsələlərdə üstə gələk ikinci sürətini ikinci zamana vurursuz. Bərabər olur ümumi yola. Assalam. İndi sadələşdirək 91 vurarsınız x-a, yəni 91 sürətlə x saat yolda olub. Üstə gələk 72 sürətlə x+3 saat yolda olub. Bərabərdir ümumi nə qədə yol gedib? 2 e, 572 kilometr. Həll eləyək tənliyimizi. 91x + 72x + 216 = 572-yə. Burdan alınır 163x = 572-dən də 216-nı çıxaq. Burda qalacaq 6 5 Əbizə e, dəyəli hörməti məəmmə, burda nəsiz səhv getdi. A biz burda 78 idi, üzr istəyirəm hörmətli məəmmələr. Mən 72-ni götürmüşəm bu 78 olacaq bunlar. Ona görə hesablamamız da səf alınardı. Olacaq 78. Burada da olacaq 78x 78 üçə vuranda 224 edir. Onda burdan alınacaq 91-nə 78-i toplasağız eləcə 169x bərabərdir. Bu da edəcək 300 burada 234 eləyirdi. 224 yazdım 234. Bərabərdir 338-ə. Buradan da x bərabər olacaq 2-yə. Aha. Deməli yolun birinci hissəsini görürsüz 2 saatda gedib, ikinci hissəsini isə 5 saatda gedib. Bizə nəyi soruşur? Yolun birinci hissəsini. Birinci hissəsini 2 saatda gedib. Doğru cavabımız D variantı. 17-ci sualımız 8A35B9 ədədini 100 minliklərə qədər yuvarlaşdırsak 800 min alınır. A+B = 9 olarsa, A ən çoxu neçə ola bilər? Hörmətli müəllimlər, bu ədədimizə baxın, 100 minliklərə qədər yuvarlaşdıranda onun 100 minlik mərtəbəsindəki rəqəm 8-dir. 8-dən sonra gələn ikinci rəqəm A-dır. A-dır və bunu yuvarlaşdırıb yuvarlaşdırıb 800 min alıblar. Deməli 8-in sonra gələn 2 rəqəm A rəqəmi 0-dan 4-ə qədər olan rəqəmlərdən biri olub ki, biz bunu yuvarlağlaşdıqda 8 olduğu kimi qalır. Əgər 5-dən böyük olsaydı 9-a çevriləcəkdi. Deməli ona görə A-nın ala biləcəyi e, qiymətdə 0-dan 4-ə kimidir. B-nin ala biləcəyi qiymətlər isə istənilən qiymətlər ala bilər. Bizdən A-nın qiymətini soruşur. A-nın ala biləcəyi ən çoxu qiymət 4 ola bilər. Burda A+B=9 yazıb. Burada B-nin bizə heç bir aidiyyəti yoxdur. Çünki B-ni istənilən rəqəm yaza bilərsiz siz burada. Sadəcə biz A-nın ən çoxu neçə qiymətini soruşur? A-nın ən çox ola biləcəyi qiymət 4-dür, hörmətli müəllimlər. Çünki əgər 5 olsa, 6 olsa, 7 olsa, məsəl üçün burada B, C, D variantlardakı ədədlər. O zaman biz 8 artıq yuvarlaşdıranda 9-a çevriləcəkdi. Doğru cavabımız A variantı. 18-ci sualımız Məhsul ədədə 18 vahid artırıb alınan cəmi 3 dəfə azaltsaq 22 alınar. Məhsul ədədinin 6-da 1-ini tapın. Məhsul ədədimiz olsun x. Bunu 18-ə vahid artırıb bölə 3-ə bərabərliyi 22 alınır. Burdan alınar x + 18 = 22-nin 3-ə vurarsa 66-ya. Burdan da x = 48. Bunun 6-da 1-ini soruşur. 48-in də 6-da 1-ini tapırıq. Eləyər 8. Doğru cavabımız C variantı. 19-cu sualımız. E, sual belədir: 204/4 < 2x - 1 < 315/5 bərabərsizliyini ödəyən mümkün natural həllər cəminin 1/5-ni tapın. Deməli, 204-ü 4-ə bölərsiz əvvəlcə sadələşdirərək eləyər 51. < 2x - 1 < 315-i də 5-ə böləndə eləyər 63. Hörmətli müəllimə biz burada x-i tapmalıyıq. Onun üçün nə etmək lazımdır? Əvvəlcə bu 1-i yox eləmək lazımdır. Hər tərəfin üzərinə 1 əlavə edirik. alınır 52 < 2x < 64. İndi hər tərəfi 2-yə bölürük ki, x-i tapaq. 52-ni 2-yə bölsə 26 < x < 32. İndi bu mümkün qiymətlər hansılar oldu bizdə? 27, 28, 29, 30 və 31. İndi bunların hamısını cəmləsək, bax bunların hamısını. Nə eləyəcək burada? 27 28 bunlar eləyəcək 55 29 31 60 bu da 90. 55-nə 90 toplasaq eləyə 145. Mümkün qiymətlər cəmi 145 145-dir. 145-in də, -də 1/5-i soruşulur bizdən. 145-in 1/5-i də, -də eləyə 29. E variantı doğrudur cavabımız və sonuncu nəhayət sualımıza baxaq. 20-ci sualımız. Sual belədir. Kater çayın axını ilə sürəti axına qarşı sürətindən 2 dəfə çoxdur. Çayın axma sürəti 8 km/saat olarsa, kater çayın axını ilə 3 saatda nə qədər yol gedər? Yazaq. Katerin öz sürəti və yazaq çayın sürəti. Sonra yazaq axın istiqamətindəki sürəti. İndi nə deyir bizə? Deyir ki, katerin və əks istiqamətdə sürətlə yazaq. Çayın axma sürətini verib bizə. 8-dir. Katerin öz sürətini bilmirik. Yazırıq x ilə. Katerin öz sürəti və çayın axma sürətini biləndə biz axın və əks istiqamətdəki sürətləri tapa bilərik. Axın istiqamətdəki sürət nəyə bərabərdir? Katerin sürətindən çayın sürətini topluyursunuz. X + 8. Əks istiqamətdə sürət isə katerin sürətindən çayın sürətini çıxırsınız x - 8. İndi nə deyir bizə? Deyir axın ilə sürət axına qarşı sürətdən 2 dəfə çoxdur. Yazaq yerinə axın ilə sürətimiz x + 8 = axına qarşı sürətdən 2 dəfə çox. Yazdıq. Tənliyimizi qurduq. Bərabərdir 2x - 16. Sadələşdirsək 2x - x = 8 + 16 buradan alınır x = 24-ə. Deməli, katerimizin öz sürəti 24-dür. Bu x-i gətirib v axını da bax bu, burda x-in əvəzinə yerinə qoysaq 24-ün isə 8 olar, 32. Axın istiqamətindəki sürət 32-dir. İndi deyir axını axın ilə, yəni axın istiqamətində 3 saatda nə qədər yol gedər? S = sürəti 32-dir, 3 saatda nə qədər yol gedər? 32-ni vurasınız 3-ə. Eləyər 96 km. Doğru cavabımız D variantı. Hörmətli müəllimlər, bununla da növbəti sınağımızın sonuna gəldik. Sonda bir daha hər birinizə uğurlar arzu edirəm. Həm imtahanında, həm də sertifikasiya imtahanında hazırlasha müəllimlərə. Kiminsə nəsə sualı olsa, fikrinizi rəy bölməsində yaza bilərsiniz. Sonda kanala abunə ol, videoları bəyənməyi unutmayın. Sağ olun, sağlamat qalın. Növbəti video dərslərdə görüşənə qədər.